qorumağın səbəblərindən də ən birincisi və ən mühümü odur ki, insan çalışmalıdır ki, əhlüsünnə və cəmaatdan olan elm tələbələrindən və elm əhlindən bu dinini götürsün. Çünki bu din Allah Subhanahu taala sənə verdiyi bir əmanətdir. Sən nə qədər öz dininə dəyər verəsənsə, bir o qədər də Allah Subhanahu va taala sənin dinini qoruyacaq. Necə ki sələflərindən bir sələflərdən varid olub ki, deyir ki, yəni bidət əhlinə qulaq asarsa, Allah taala ondan öz qorumasını götürər və onu özü başlı başına buraxar. Demə həqiqətən Allah Subhanahu va taala hikmət sahibidir. Allah Subhanahu va taalanın hikmətinə yaraşmır ki, sən zəlalətin səbəblərindən yapışasan, Allah Subhanahu taala sənə hidayət edir. Ona görə hidayətin də səbəbləri var, zəlalətin də səbəbləri var, yolları var. Əgər sən zəlalətin yollarından yapışasansa, Allah Subhanahu taala səni azdıracaq. Hidayətin səbəblərindən yapışasansa, Allah Subhanahu taala sənə hidayət edəcək. Yəni ən mühüm məsələlərdən də biri hal-hazırda cəmaatin içində baş verir, o da dini qorumamaq, kimə gəldi qulaq asmaq, kimdən gəldi dinini götürmək, xüsusən də kimliyi bəlli olmayan, nəinki kimliyi bəlli olmayan, hətta deyəndə ki, yəni filan insanda problem var, qulaq asma deyir ki, onda nə problem var? Yəni insan bir baxmalıdır, əgər bir nəfərlə sən alver edirsən və yaxud iş qurursan, sənə desələr ki, filan kəs, güvənilir adam deyir, sən onunla iş qurma, filan kəsə, filan kəsə, filan kəsə, filan kəsə alladıb, malın yiyib və yaxud ziyana uğradıb. Gedib onunla iş qurarsan, yox. Niyə görə? Çünki malı çox istəyirsən. Və yaxud sənin canın ağrıyır, həkim axtarırsan, adicə bir diş həkimi axtarırsan. Desələr ki, filan həkim pis həkimdir, ona gedib canı tapşırma, gedib ondan müalicə götürmə. Kim gedib götürər ondan? Yox. Yəni bu bizdə o deməkdir ki, yəni Allah sağ etsin, bəzi qardaşlar yəni dininə heç malı qədər önəm vermir, heç canı qədər önəm vermir. Yəni dini ona görə ən aşağı şeydir, malından, mülkündən də aşağıdır. Belə olduğu halda, əgər sən öz dininə dəyər vermirsənsə, əmin ol ki, Allah Subhanahu taala da sənə dəyər verməyəcək. Sən kimə gəldi elmi öyrənəsənsə, Allah Subhanahu taala səni nə edəcək? Səni azdıracaq. Ona görə əhlüsünnə və cəmaatın etiqadındandır ki, əhlüsünnə və cəmaat necə ki İmam Sabuni Aqidətü Sələf Əshabil Hədis, yəni sələfin hədis əhlinin etiqadı kitabında deyir ki, əhlüsünnə və cəmaatın simalarından, sifətlərindən də biri odur ki, onlar deyir əhli bidət əhli ilə oturmurlar, onlar onlarla mübahisə etmirlər və onlar deyir öz qulaqlarını onların batillərini eşitməkdən qoruyurlar ki, o batillər ki, əgər deyir qulağa girərsə qəlbə gedər və həmin o qəlbdə deyir bərqərar tutar. Bu əhlüsünnə və cəmaatın yoludur, minhəcidir. Necə ki Allah Subhanahu va Taala buyurur ki, yəni huvallazi anzala alayka kitaba minhu ayatun muhkamatun hunna umul kitab wa akhar mutashabihat fa'amma allazina fi qulubihim zayghun fayattabi'una ma tashabaha minhu ibtigha'al fitnati wa ibtigha'at ta'wilihi وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللَّهُ وَالرَّاسِخُونَ فِي الْعِلْمِ يَقُولُونَ آمَنَّا بِهِ كُلُّ مِنْ عِنْدِ رَبِّنَا Allah subhanahu ta'ala buyurur ki, kitabı sənə nazil edən odur. Onda bir qismi möhkəm ayələrdir, açıq aydın ayələrdir və onlar kitabın anasıdır, yəni kitabın əslidir və başqaları isə mütəşabihdir, yəni yalnız başqalarına qaytarmaqla mənası başa düşülür. Qəlblərində əyrilik olanlar fitnə istəməkdən ötürü və onu yozmaqdan ötürü mütəşabih olana tabi olurlar. Onun mənası Allahdan və elm əhlindən başqası bilmir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Ayşə rəziyallahu anhaya deyir ki, ey Ayşə, əgər görsən ki, kim onlardan mütəşabih olanlara tabi olur, Allah onlar Allah subhanahu wa ta'alanın adlandırdığı şəxslərdir, onlardan həzər edin. Həm Allah subhanahu wa ta'ala, necə ki, başqa ayda buyurur ki, əgər görsəz ki, Allahın ayələri ilə istehza olunur, onlar deyir, başqa sözə keçmədən onlarla bir yerdə oturmayın, yoxsa siz də onlardansınız. Siz də onlar kimisiniz. Yəni, elm əhli də bu ayə dəlil gətirə deyirlər ki, yəni ki, bu ayədə də dəlil var ki, bidət əhli o şəxsə ki, Allah subhanahu taalanın ayələri ilə istehza edirlər, Allah subhanahu taalanın ayələrini yozurlar öz nəfslərinə uyğun olmağını
təhrif edirlər. Onlar o bidətlərindən tövbə etməmiş, o bidətlərdən qayıtmamış, onlarla oturub durmaq, onlarla dostluq etmək, onlara quraq asmaq caiz deyil. Yoxsa əks halda nə olar? Siz də onlarla eyni olarsınız, onlar kimi olarsınız. Çünki mütləqdir ki, yəni bu bidət bir xəstəlikdir. Əgər sən onunla oturub durursansa, nə olur? Həmin xəstəlik sənə keçəcək, onun mislində olsun. Ona görə qardaşlar, ən birinci nəsihətim odur ki, Allah üçün olan nəsihət ki, yəni tanıdığınız, bildiyiniz elm əhlindən bu dini götürün. Çünki bu elm sizin dininizdir. Necə ki, Muhammed bin Sirin rahimehullah buyurur ki, "İnne hazal ilme dinun fanzuru amman ta'khuduna dinakum." Həqiqətən bu elm dindir. Baxın görün, dininizi kimdən götürürsünüz? Yəni o qədər bidət əhli, o qədər yolun azanlar çıxıb ki, və heç kim də deməsin ki, yəni filan kəsdə nəsə problem yoxdur, mən ona qulaq asam. Çünki insan cahildir, xüsusən də yəni elm tələb eləməyən, elmdə rasıx olmayan, yəni kimə gəldi qulaq asmaq, ancaq kim eləyə bilər bunu? Ancaq yalnız və yalnız elm əhli eləyə bilər. O elm əhlinə, o da hər elm əhli eləmir. Baxın qardaşlar, elə bilin ki, sadəcə olaraq bir misal da, bidət bir quduzluqdur. Nə də ki, sələflər bidəti quduzluğa oxşadıblar. Bir virusdur ki, o virus düşdüsə bütün bədənə yayılır, hamını məhv edir. Həmin o virusla yalnız kimlər məşğul olur? Yalnız xüsusi adamlar. Hansı ki, onlar da xüsusi paltarlar geyinirlər, xüsusi qorcuyalar taxırlar. Yenə də baxırsan, görürsən ki, arada həmin o virus həmin insanlara da keçir. Çünki əgər Allah subhanahu taala qorumasaq, yəni, baxın, bidət də belədir. Bidəti rəddiyə vermək, bidətə qulaq asmaq, rəddiyə verməkdən ötürü yalnız bu elm əhlinə aiddir. Hər kəsə yox. Hətta elm əhlindən də belə tək elm şərt deyil. Yəni, danışmağı bacaran olmalıdır, münazirə eləməyi, cidal elmini bilən elm əhlindən olmalıdır. Yoxsa hər kəs kiməsə qulaq asır, deyir, mən ona qulaq asıram. Hətta ona rədd etmə babından, deyir ki, qulaq asıram ki, onun şübhələrinə rədd edeyim və yaxud cavab verim, mübahisə edeyim, bir də görürsünüz nə olur? Həmin adam özü gedir. Yəni ki, əs-səlamətü ləyə ədilu hər şey. Yəni, insanın özünün dinini salamat qalmasına heç bir şey onunla bərabər ola bilməz. Şəriətdə belə bir qayda var. Hifzu rəsil məl müqəddəmin ələr-ribh. Malın mayasını qorumaq qazancdan qabaqdır, qazancdan əvvəldir. Bizim malımızın mayası da dünyamız və axirətimiz də dinimizdir. Ona görə də çalışaq ki, Allah subhanahu taalanın bizə verən bu dini qorumalıyıq. Bu dini qorumaq da iki cür olur. İki səbəbdən. Allah subhanahu taala dini göndərib 5 şeydən. Onlardan ən birinci dini qorumaq. Dini qorumaq da iki şeylə olur. Birinci, dini təhsil etməklə, dini öyrənməklə, elm almaqla, ibadətlərini və ilmini artırmaqla. Və ikinci də o dini bidətdən, şirkdən, küfürdən, o dinin getməsindən qorumaqla olur. Allah subhanahu taala bizi qısa xatırlatma eləmək istəyirdim, mühüm xatırlatma, dinimizi qoruyaq. Və biz nə qədər dinimizi qorusuq, dinimizi qorumağa həris olsuq, Allah subhanahu taala da bizim dinimizə o qədər dəyər verər, bizim dinimizi qoruyar. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.